Azərişıq Açıq Səhmdar Cəmiyyətinin mobil tətbiqi vasitəsilə elektrik enerjisi üzrə smart kartların balansını artırmaq mümkün olacaq. Fed.az xəbər verir ki, bunu Enerji Satışı Departamentinin direktoru Mavini Vüqar Nəbibbəyli deyib. Onun sözlərinə görə bu əməliyyatı smartfonlar üçün nəzərdə tutulan xüsusi kart oxuyucular vasitəsilə aparmaq mümkün olacaq. Bu xidmətin cari ilin iyun ayına dək istifadəyə verilməsi nəzərdə tutulub.